Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Brüssel üç tərəfli görüşündən sonra Nikol Paşinyan İravanda dar çərçivədə görüş keçirib. Bu barədə Past qəzeti yazıb, Erməni nəşri mövzusunda davamında yazıb. O, əldə olunan razılaşmalar və müzakirə olunan məsələlərə ətraflı təqdim edib. Xüsusən Paşinyan sülh müqaviləsinin mətn hissəsi üzərində işi sürətləndirməyi tapşırıb. Bu sazişin ilkin variantı noyabr noktalarına qədər hazır olmalıdır. Ukrayna briqadaları Xerson vilayətində hücum əməliyyatlarını davam etdirir. Bu barədə Böyük Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarını əsasən bildirib. Ukrayna ordusu çox güman ki, Darivka ərazisindəki körpünü dağıdıb. Bu körpü Dnepr çayı boyunca Rusiya ordusunun şimal və cənub sektorları arasında əsas marşrutlardan biridir. Ukrayna keçid məntəqələrini hədəf almaqla Rusiyanı təzyiq altında saxlayır. Bu, Rusiyanın tədarik imkanlarını azaldır deyə məlumatda yazılıb. Fevralın 22-sinə keçən gecə Ukrayna prezidenti Vladimir Zelenski Rusiyanın Qondarma Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasının müstəqilliyini fevralın 21-də tanıması ilə əlaqədar təcili müraciət edib. Rusiya prezidenti Vladimir Putin bu addımı bir saatdan çox davam edən müraciətində əsaslandırıb, burada digər məsələlərlə yanaşı müasir Ukraynanın bolşeviklər tərəfindən yaradıldığını və onun Vladimir Liliç Leninin adına daşıyan ölkə adlandırılmalı olduğunu bildirib. Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermakın sözlərinə görə, Zelenskinin komandasının Rusiya Təhlükəsizlik Şurasının bütün iclasını və Putinin Qondarma Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasının tanınması ilə bağlı çıxışını tam izləməyə vaxtı olmayıb. Amma bununla belə cavab vermək lazım idi. Reaksiyanın olmaması zəiflik sayılacaqdır. Zelenski müraciətində deyib, biz uzun müddətdir ki, hər şeyə hazırıq, amma sizin yuxusuz gecənizin heç bir səbəbi yoxdur. O zaman onun komandası həqiqətən də fikirləşirdi, deyə nəşr vurğulayıb. Fevralın 22-sində günortadan sonra Ukraynanın müdafiə naziri Aleksey Reznikov klasik kostyum geyinərək Ukraynskiyə Pravdanın jurnalistlərinə müsahibə verməyə gəlib. Onları inandırmağa çalışıb ki, böyük müharibə olmayacaq və hətta Rusiyanın Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikası tanınmasında müəyyən fayda var. Rusiya bu ərazilərdə mövcudluğunu artıq pislətmir. Onun müsahibəsi fevralın 24-ü səhər saat 5:30-da artıq Kiyevə raketlər düşməyə başlayanda yayımlanacaqdı. Fevralın 22-sində ABŞ hakimiyyəti artıq öz səfirliyinin əməkdaşlarını Ukraynadan Polşaya aparmışdı. Kiyevdə isə hələ də xarici qonaqları qəbul edirdilər. Bu cür səfərlər dəstək siqnalları idi. Bundan əlavə, prezident ofisi ümid edirdi ki, xarici lider paytaxtda olarkən Putin Ukraynaya hücum etməyə cəsarət etməyəcək. Fevralın 22-sində Estoniya prezidenti Alar Karis Kiyevdə səfərdə olub. Onunla görüşdə Zelenski müharibənin olmayacağını ümid etdiyini bildirib. Bir neçə saat sonra Putin Rusiyanın Donetsk və Lugansk vilayətləri sərhədləri daxilində Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasını tanıdığını açıqlayıb. Eyni günün axşamı Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilovun sözlərini görə o, Zelenskinin öldürülməsinə real hazırlıq barədə ilk hesabatı əldə edib. O, bu barədə dövlət başçısının məlumat verib. Prezident təşəkkür edib, lakin görüşlərini ləğv etməyib. Elə həmin gün axşam o, Ali Radadakı fraksiya rəhbərlərini dəvət edib və onları birləşməyə çağırıb. Onlar razılaşıblar. Yalnız Rusiya yönlü müxalifət platforması Həyat Naminə Partiyasının həmsədri Yuri Boyko söz almayıb. Təbii olaraq müharibə başlayandan sonra onun partiyasına saxlandı və onun liderlərindən biri Viktor Medvedçuk ev dustaqlığından qaçdığından sonra saxlanıldı. Onların çıxışlarından sonra güc strukturları hesabat verməyə başlayıb, Müdafiə Naziri Aleksey Reznikov və Ukrayna Təhlükəsizlik Xidmətinin rəhbəri İvan Bakanov Donbasda maksimum gərginliyin gözləmələrinə baxmayaraq geniş miqyaslı müharibə ehtimalı rədd ediblər. Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zalujni bildirib ki, ordu bütün ssenariləri hazırlaşır. Sonuncu çıxış edən Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov olub. Onun hesabatı ən qorxulu və sonra aydın olacağı kimi ən doğrusu idi. O vurğulayıb ki, Rusiyalılar Donbasdan kənara çıxa, Çernobıldan girməyə cəhd edə bilərlər. Xerson və Xarkov təhlükə altındadır. Kiyev üçün təhlükə var. Ancaq görüş iştirakçıları elə zənn edib ki, Zelenski və komandası həqiqətən də bu proqnozlara qulaq asmayıblar. Budanov dəhşətli şeylər danışdı. Amma hakimiyyətin digər ali nümayəndələri onun dediklərindən ancaq-ancaq gərildilər. Başqaları isə onun ciddi qəbul etmədilər. Bilirsiniz, Krilin açıqlamalarına belə münasibət kiçik qardaş olduğu kimidir, deyə görüşdə iştirak edənlərdən biri nəşrə deyib. Fevralın 23-ü böyük müharibənin olmayacağına inanan iş adamları ilə görüş. Səhər Ukraynanın Xarici İşlər Naziri Dmytro Kuleba Ağbin Oval kabinetində olub. Adətən ABŞ prezidenti öz kabinetində səfirləri və ya Xarici İşlər Nazirlərini qəbul etmir. Oradakı görüş Amerikalıların dəstəyini vurğulamaq məqsədi daşıyırdı.
Protokol foto şəkillərindən sonra ABŞ prezidenti Joseph Biden Kulebadan Ukraynadakı vəziyyətlə bağlı suallar verməyə başlayıb. Lakin Ukraynska Pravdanın yazdığına görə Bidenin tonu həlledici döyüş ərəfəsində mütəfiqi ruhlandırmaqdan daha çox xərçən xəstəsi olan uşaqla vidalaşmaq kimi olub. Bu arada Kiyevdə Milli Təhlükəsizlik və Müdafiə Şurasının iclası toplanıb, onun iştirakçıları hərbi vəziyyətin tətbiq edilib-edilməməsinə qərar verirdilər. Müdafiə naziri Reznikov Ukrayna silahlı qüvvələrinin baş komandanı Zaluzhni hesab edirdilər ki, fövqəladə vəziyyət rejiminin tətbiqi kifayət etməyəcək və buna görə də hərbi vəziyyətin tətbiq olunmasında israr ediblər. Lakin bütün ölkədə deyil, sadəcə ölkənin şərqdəki 2-3 vilayətində. Digərləri buna qarşı çıxaraq, bunun Ukraynanın Donbasına hücuma hazırlaşdığını göstərə biləcəyini, bu qərarın Rusiyanın lehinə ola biləcəyini iddia ediblər. Nəticədə Milli Təhlükəsizlik və Müdafiə Şurası bütün ölkə ərazisində fövqəladə vəziyyətin tətbiqi ilə məhdudlaşmaq qərarına gəlib. Şura katibi Danilov sənədi təsdiq etmək üçün Ali Radaya çıxarıb. Lakin sənəd müxalifət fraksiyalarının başçılarının xoşuna gəlməyib, onlar fövqəladə vəziyyətin partiyalar və media üçün yaratdığı məhdudiyyətlərin yumşaldılmasını tələb ediblər. Axşama dək sənəd də düzəliş edilib, bir müddət sonra Danilov buna dözə bilməyib, burada hər virküldən yapışa bilərik. Amma başa düşürsünüz ki, sabah artıq hərbi vəziyyətə səs verməli ola bilərsiniz. Rada fövqəladə vəziyyətin deyinə yalnız axşam saatlarında, yəni bir qədər geç səs verib. Zelenski həmin gün Polşa prezidenti Andrzej Duda və Litva prezidenti Gitanas Nausėda ilə görüşüb. Ukrayna prezidenti müharibə ilə bağlı növbəti bir sualda ordumuzun dövlətimizin müdafiə qabiliyyəti və qorunması istiqamətində atdığı addımları ancaq mən və bizim ordumuz biləcək cavabını verib. Hakimiyyətin mülki qanadı böyük müharibə olmayacağını inandırarkən hərbi qanad buna hazırlaşırdı. Hava hücumundan müdafiə bölmələrini yerbəyer edir, qoşunları ərazilərə göndərir və ehtiyat aerodromları hazırlayırdı. Bu gizli şəkildə baş verirdi və Amerika kəşfiyyatının Ukrayna ordusunun hərəkətlərindən Rusiya ordusundan daha az xəbərdar olmasının səbəblərindən biri idi. Fevralın 23 axşam saatlarında Zelenski Ukraynanın ən böyük iş adamları ilə görüş keçirib. İclas iştirakçılarından birinin dediyinə görə prezident narahat idi, amma özünü saxlayırdı. O biznesmenlərdən iqtisadiyyat və öz kollektivlərini dəstəkləməyi xahiş edib. Daha sonra güc strukturlarının nümayəndələri çıxış ediblər. Ukraynska Pravda qeyd edib ki, Reznikovun çıxışı şəxsi inkişaf üzrə məşqçinin motivasiya nitqi kimi idi. Zaluzhni isə ordunun müxtəlif ssenarilərə hazır olması barədə məlumat verib. O özünə əmin şəkildə görünürdü və bununla da bəzi iş adamlarını sakitləşdirirdi. Daha sonra Ukraynanın ən zəngini Rinat Akhmetov çıxış etdi. Əksər iş adamlarından fərqli olaraq o çaşqın görünürdü. Mən heç vaxt belə Rinat görməmişəm. O qızardı və bir neçə dəfə təkrarladı. Ən vacibi xalqımızı xilas etməkdir deyə mənbə Ukraynska Pravdaya bildirib. Nəşrin məlumatına görə iş adamları bir-birinin ardınca sülhün vacibliyi haqqında sözləri təkrarlayıblar. Bəziləri darıxaraq öz aralarında pıçıldamağa başlayıblar. Surkis qardaşları masa arxasında qonşulara hər şey səhər saat 4-də başlayacaq desələr də bunun mikrofonu təkrarlamayıblar. Fevralın 24-ü iPhone-la Boris Johnsona zəng və hökumətin bölünməsi. Ukraynanın birinci xanımı Yelena Zelenskaya raket zərbəsindən sonra ayılmışdı. Həyat yoldaşı artıq yataqda deyildi. Geyinib qonşu otaqda dayanıb dedi. Başladı. Kiyevin müxtəlif yerlərində deputatlar və məmurların ayılmağa başlamışdı. Deputatlardan dövlət sirri ilə tanış olanlar bir neçə gün əvvəl onlara verilən müharibə olduğu halda məxfi zərfləri açmağa tələsdilər. Heç nə yox idi, sadəcə bir neçə məlum boş boğazlıq. Nə etməli olduğu barədə bir kəlmə də yoxdur deyə prezidentin xalqın xidmətçisi fraksiyasının deputatlarından biri bildirib. Təxminən eyni vaxtda Radanın deputatı Moskva Patriarxlığının Ukrayna Pravoslav kilsəsinin paradekanı Rinat Akhmedovun biznes tərəfdaşı Vadim Navinski Rus Pravoslav kilsəsinin rəhbəri Patriarx Kirilə zəng edib. Müqəddəs müharibə başladı. Ola bilməz. Necə yəni ola bilməz ki, pəncərələrin partlayışından titrəyir. Patriarx hər şeyi öyrənəcəyini vəd etdi. Baxmayaraq ki, hər şey aydın idi. Radanın deputatları isə səs vermək üçün bir araya gəlməyə çalırdılar. Əvvəlcə onlara 400-dən çox adamın yerləşə biləcəyi otağa olan 2-ci Dünya müharibəsində Ukrayna tarixi muzeyinə gəlməyi söylədilər, lakin sonradan Radanın binasına gəlməyi xahiş ediblər. Birincisi yolda səs vermənin təşkil etməyə vaxt yox idi. İkincisi iclasın yayımı zamanı görsənən istənilən başqa otaq Ukrayna hakimiyyətinin artıq Kiyevdən qaçdığını iddia edən Rusiya təbliğatına kömək edə bilərdi. Prezidentin kabinetində qum torbaları ilə pəncərələri örtüb atəş nöqtələri qurublar. Mətbuat mərkəzində bir neçə jurnalist və aktyor Sean Penn var idi. Hollywood ulduzu müharibə başlamadan əvvəl Ukrayna haqqında sənədli film çəkmək üçün Kiyevə gəlmişdi. Bəzən prezident ofisinin spikerləri Mikhail Podolyok və Aleksey Arestovi jurnalistlərin yanına gəlirdilər. Sonuncu yüksək səslə telefonla soruşurdu. Əzizim, artıq Çernovtsi vilayətinə çatmısan? Daha sonra Zelenski daxil oldu. Bizim vəzifəmiz hakimiyyətin legitimliyini qorumaqdır. Dövlət başçısı vurğuladı və Ali Radanın sədrini Ukraynanın qərbinə göndərməyi təklif etdi. Buna bəzi deputatlar, o cümlədən Avropa Həmrəliyi Partiyasının sədri, ölkənin keçmiş prezidenti Petro Poroshenko kəskin etiraz etdi. Nəticədə spikerin Kiyevdə qalması birinci vice spikerin qonşu regionlarından birinə, vice spikerin isə ölkənin qərbinə köçürülməsi qərarı
aralığında bir liderin ölümü halında onun səlahiyyətlərinin növbətisi alınmalı idi. Getmək tələbinə tabi olanlar iki qrupa bölündü. Onlar ki qatarla getməli oldular. Birincisi saat 14:00-da, ikincisi saat 16:00-da yola düşdü. Təxliyə üçün məhsul icmaların və ərazilərin inkişafı naziri Aleksey Çernişov təyin edilmişdi. Gizliliyi qorumaq üçün o eyni anda bir neçə vilayətin rəhbərinə xəbər verdi ki, hökumət onlara gəlir. Sərnişinlərin əksəriyyəti qatarın hara getdiyini bilmirdi. Maşinistlərin də bundan xəbəri yox idi. Onlara bir stansiyadan digərinə qısa yollarda marşrut verilirdi. Nəticədə birinci qatar, ardınca ikinci qatar İvano-Frankskoya çatdı. Yəqin ki, Ukrayna dövləti üçün fevralın 24-də səhər saatlarında qərbə doğru gedən izdihamlı sürətli qatardan daha yaxşı metafor ola bilməz. Silahlı yalnız bir müavizəçinin olduğu və maşinistin nəyin görə çatacağını, hətta son stansiyanın adını belə bilmədiyi qatar deyə nəşr yazıb. Müdafiə Nazirliyinin Şəxsi Həyat Baş İdarəsinin İdeoloji, İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən general-mayor Bəkir Orucovun ittiham olunduğu maddələr məlum olub. Baş Prokurorluğu mətbuat xidmətində məlumat verilib ki, cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onlara qanunsuz azadlıqdan məhrum etməsi və digər cinayət əməllərlə bağlı əsaslı şübhələr müəyyən edilən Bəkir Şirinoğlu Orucov və Ramil Bəşiroğlu Əhmədov Cinayət Məcəlləsinin 126.3, 145.3, 293. 341.2.2 və 341.2.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarları ilə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, tərtər işi ilə bağlı yenilənən cinayət istintaq zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və vəzifə təhlil səlahiyyətlərini aşmasına əsaslı şübhələr müəyyən edilən Rəşid Ağaşərif oğlu Niftəliyev, Ruslan Məmmədəli oğlu Mikayılov, Sənan Səxavət oğlu Maşiyev, Cabir Babaxan oğlu Qəhrəmanov, Polad Seyfəddin oğlu Əzizov, İlçin Kəlam oğlu Əliyev və İntiqam Şərif oğlu Məmmədov Cinayət Məcəlləsinin 145.3, 293.2, 341.2.2, 341.2.3 və 128-ci maddələr ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində həbs qəti imkan tədbiri seçilib. Hərbi ekspert Tilman Əbilov Yeni Müsavat adı deyib ki, tərtər hadisələri əslində Beyləqan korpusundan başlayıb. İlk dəfə hələ 2008-ci ildə Beyləqan korpusunda oxşar hadisələr olmuşdu. Orada 2-3 nəfərə qarşı belə işgəncələri sınaqdan çıxarıblar. Nəcməddin Sadıqov başda olmaqla bu işi sonradan 2-ci korpus üzrə etdilər. İlk ölüm hadisəsi də orada oldu. Tilman Əbilov deyir ki, tərtər işində zərər çəkənlərin böyük əksəriyyəti üzə çıxmasında müstəsna xidmətləri olan ictimai şəxslərin həbsi də yol verilməzdi. İlham Aslanoğlunun partiya rəhbəri Əli Əliyevin həbsləri də tərtər işinin nə dərəcədə obyektiv aparılmasının göstəricisidir. Bu adamlar ortaya mövqe qoyub işin obyektiv aparılmasını tələb edirdilər. Beyləqan korpusundan 2-3 nəfərin həbsi ilə kifayətlənmək olmaz. Tərtər işi Beyləqan korpusundan başlayıb. Bunu hamı bilsin. Nəcməddin Sadıqovun rəhbərliyi altında bu işlər baş tutub. Ən son xəbər budur ki, Tərtərdə məlum hadisələrlə bağlı ilk iclas Prezident Administrasiyasında Ramiz Mehdiyevin rəhbərliyi altında keçirilib. Həmin iclasda bu işin başlanması göstəriş verib. İclasda Ramiz Mehdiyevin göstərişi ilə 4 nazirliyin rəhbərləri iştirak ediblər. Sonradan həmin nazirliklərin birgə bəyanat verməsi də Mehdiyevin təşəbbüsü ilə olub. Tərtər məsələsinin xeyir duasını Ramiz Mehdiyev vermişdi. Hər iki şəxs Azərbaycana xəyanətə görə həbs alınmalı, Azərbaycan məhkəməsi qarşısında cavab verməlidir.